Son vaxtlar cənub bölgəsinə yağan güclü aramsız yağışlar Astara rayonunun dağlıq ərazilərinin bir çox yerlərində torpaq sürüşmələrinə səbəb olub. Dağlardan sürüşən torpaq qatı Astara rayonunun Pəlikeş inzibati dairəsinə aid olan Lomin kənd sakini Aynağül Baloğlan qızı Nabatova-ya məxsus evi qəzalı vəziyyətə salıb. 2 metrə yaxın torpaq qatı əsasən evin arxa hissəsi və həyətyanı sahəsinə əhatə edib. Aramsız yağışlar nəticəsində kənd ərazisindən keçən çay daşıb piyada körpüsünü də uçurub. Çayın əks tərəfində qalan ailələr üçün gediş-gəliş çətinləşib.